Kur'an-ı Kerim'in Esr suresinde zaman mefhumuna toxunduq ve bugünlerde zaman nöqteyi nəzərdən artık İmam Hüseyin Aleyhisselam'ın ve Kərbala şehitlerinin amansızcasına qətli yetirilen Peygamber hanedanının 40 mərasimidir. 40-cı günüdür. Bu gecə ve sabahki gecə. Çox təqvimlərdə bu gecə İmam Hüseyin Aleyhisselam'ın Ərbəyin gecəsidir, sabah isə 40-cı günüdür. Allah Teala'nı and verə izzətinə, cəlalına, böyülüyünə xatir. Allah Teala bu Qur'an-ı Kerimi və Əhl-i Beyti dərk edən bəndələrdən bizləri qərar versin inşallah. Bu günlərdə yüz minlərlə, bəlkə milyonlarla insan müqəddəs Nəcəf şəhərindən Kərbəla şəhərinə səfər edirlər, ziyarət edirlər. Yürüş edirlər. Pay piyada. İnsanlar bu günlərdə niyə pay piyada gedirlər? Adətən insan bir ömür çalışır nə üçün? Biz rahatlığımız üçün çalışırıq. Amma əksəriyyətimiz etiraf edər ki, bu gün hər bir insan öz rahatlığı üçün çalışır, dünya rahatlığı üçün. Məsələn, imtahanın yaxşı rahat evi olsun. Yaxşı mini olsun, yaxşı geyimək olsun, yaxşı yeməyi olsun. Rahat, yəni hər şeyin rahatına, komfort deyirlər də, onun axtarışındadır. Siz təsəvvür edin, bir insan, bir ömür bu rahatlığın axtarışındadır. Bəs yaxşı, həc ziyarətinə gedən, Kərbəla ziyarətinə gedən insanlar nəyə görə pulu rahatlığa yox, yəni cismi rahatlığa yox, cismi narahatlığa verirlər. Orada ruhu rahatlıq var, mənəvi rahatlıq var. Niyə buna verirlər? Ən çox verilən suallardan biri budur ki, niyə insan pulunu həc yolunda, Kərbəla yolunda, ziyarət yolunda xərcləyir? Niyə? O biri deyir, nə üçün? O biri deyir ki, harada yazdı? O biri deyir, kim deyib? Bəzən Kərbəla ziyarəti üçün deyirlər, vacibdir bəyəm gedmək. Bəzi sualların cavabı elə sualın öz içindədir. Sualın öz içində olur həmən o cavablar. Bunun niyəsi də, nə üçünü də, harda yazılıb, kim deyib, vacib deyil. Bu bir ruhi məsələdir, mənəvi məsələdir, içdən gələn bir məsələdir, qəlbi bir məsələdir, fərdi bir məsələdir. Bu sualın cavabı hər insanın özündədir. Mən niyə gedirəm, niyə məhəbbət bəsləyirəm, niyə ola pul xərcləyirəm və yaxud niyə gedmirəm? Bu sənin fərdivə aiddir. Vacib deyilsə, gedən səni niyə narahat edir? Vacib deyilsə, gedən səni niyə narahat edir? Sən gedmirsənsə, gedənə görə niyə narahatsan? Sən özünə görə narahat ol. Burada bir eşq məsələsi var, bir sevgi məsələsi var, bir istək məsələsi var. İnsanın içindən gələn bir eşq, bir sevgi. Biz hər dəfə demişik, həm şəhidlərimizin dəfnində biz bunu deyirik. Dünən bir şəhidimizi dəfin edədik, Elnur adında bir şəhid. Biz onu görməmişik. Amma dünən bütün Sumqayıtdan, İsmaildən, bütün hər yerdən insanlar gəlmişdi, onun dəfində iştirak edirdi. Gecənin bir vaxtı, saat 9-10, fərq eləmir. Ondan öncə Fəxri Xiyabanda şəhidi dəfin edəndə gecə. Bütün insanlar tökülüb ora, məhəbbət, sevgi. Onlar o şəhidi tanıyırlar mı görəsən? Nəyə görə ora gəlirlər? Vacibdir bəyəm ora gedmək. İçdən gələn bir hissdir də, bu insanın eşqi var, o şəhidə eşqi var. O deyir, şəhidin qanı yerə yox, onu sevənlərin damarına, qanına axır. Kiminsə qanında, damarında o şəhidin qanı var, İmam Hüseynin qanı var, kiminkində də öbürünün qanı var. Bu da bunun üçün bir fəlsəfə, məntiq, riyazi hesablama lazım deyil ki, sevgidir. Bu insan cəmaat cümə namazına niyə gəlir? Kimisə məcbur edib, cəmaat namazına gəl, məsciddə namaza gəl, yox. İçdə, səndə istək olmasa, sevgi olmasa sən zorla da istəsələr məscidə gətirə bilməzlər. Cümə namazına gətirə bilməzlər. Namaza gətirə bilməzlər. Sənin içində, öz içində sevgi olmasa, eşq olmasa, məhəbbət olmasa. Bunlar hamısı biz Qur'an-ı Kerimdə də, hədislərdə də oxumuşuq ki, aləmi məna deyirlər, aləmi zər deyirlər, ruhlar aləmində biz beyyət eləmişik. Allaha beyyət eləmişik. Biz beyyət eləmişik Peyğəmbərə, Əhl-i Beytinə. Və nə yaxşı ki, şükürlər ki, biz bu biyyəti etmişik, biz elə bu cərgədəyik. Qur'an-ı Kerim
Bir yerdə deyir ki, onların gözü var, görməzlər. Qulaq var, eşitməzlər. Qəlb var, möhürlənib. Bu qədər insanlar var, görürlər. Amma bugün görsən, görməyən insanın eşki, məhəbbəti o görəndən çoxdur. Allaha sevgisində də, ibadətində də, itaatində də. Eşitməyən insanın eşki, sevgisi, məhəbbəti eşidəndən çoxdur. Özünə sual versin ki, niyə onun gözü görə bilmir, niyə onun qulağı eşidə bilmir, niyə onun qəlbində o məhəbbət yoxdur? Bunu insan özünə sual verməlidir. Biz, həc ziyarəti bizə vacibdir. Hər bir müsəlmana haçan vacibdir? Onun boynu o gələrsə, onun maddi imkanı, sağlamlığı icazə verərsə, yol açıq olarsa, şərtləri var da, hər bir ibadətin şərti var. Onun üçün insana hökum verdi ki, bu insan namaz qılmalıdır. Bu insan oruç tutmalıdır. Bu insan xumsun verməlidir. Bu insan zəkatın verməlidir. Bu insan cihada getməlidir. Bu insan həccə getməlidir. Birdən bir insanın boynuna həcc gəlməsə, qiyamətin günü heç kəs ondan soruşmayacaq ki, sən niyə həccə getməmişdin? Hə, istəyirsən, sevgin var, məhəbbətin var, bu başqa bir məsələ. Hə, namazla bağlı insan sorulacaq, deməyəcələr, sənin imkanın var, sağlamlığın yol verirdi. Heç kəsə bir bəhanə yeri yoxdur. Orucda da bir də görsən ki, orucluq gəlir, bir ömür mədəsi ağramayan, heç bir yeri ağramayan insan oruc gəlir, mədəsindən tutmuş, şəkərdən tutmuş da bütün xəstəlikləri sayır, qoyur ortaya. Elə ki, iş gəldi, xumsa zəkata çatdı, görsən ki, insan çəkilir, heç xums zəkat haqqında düşünə bilmir. Məsələ gəlib cihada çatanda bir bəhanə gətirir, həccə çatanda bir bəhanə. Yəni, bəhanələr bir başqa şeydir. İşin budur ki, həcc bir vacib əməldir o insanlara ki, Allah onlar üçün bir şərt qoyub ki, onlara. Amma Ərbəyin ziyarəti, ümumiyyətlə İmam Hüseyin Əleyhisselam ziyarəti, Məşəd, Kərbəla, digər ziyarətlər heç yerdə vacib deyil. İnsan pulu oldu olmadı, kasıb oldu olmadı, getdi getmədi. Ondan qiyamətin günü soruşmayacaqlar, sən oraya getmişdin, getməmişdin. Pullu olsun, kasıb olsun. Amma bu insanların içindən gələn bir, yenə deyirəm, bir hissdir, bir istəkdir. Burada bir məsələ var. Biz həcc ziyarətinə gedəndə dedim, orada pul xərcləyirik. Nə üçün xərcləyirik pulu? Narahatçılığımızsın, rahatlığımız yox. Gedirsən Ərafat, Mina, Müzdəlifə, şeytana daş atırsan, qurbangaha gedirsən 45 dərəcə, 50 dərəcə istidə 2 dənə ehram geyimisən əynivə yol boyu. Bir rahatlıq yoxdur orada. Elə hey narahatçılıq. Öbürsü də baxır, deyir, bu niyə bu qədər pulu bura xərcləyir? Hətta bəzən zəvvalların içində bilməyərək ora gələnlər olur, kimsə göndərir yaxınları, əzizləri, deyir, məni bura niyə göndəriblər? Belə deyənləri də eşitmişik. Bu bir vacibi əməldir. Amma İmam Hüseyn əleyhissalamın Ərbəyin ziyarəti, bu bir müstəhəb əməldir. Bu bizə hardan gəldi, çıxdı? Necə oldu? Bunun tarixin qısa bir məqamını deyim. Peyğəmbər Rəsulxuda sallallahu əleyhi və aleyhi və səlləmin ən uzun ömürlü sahabələrindən biri Cabir ibn-i Əbdullah Ənsari Mədinədədir və İmam Əli əleyhissalamın da ən yaxın silahdaşlarından biri olan Ətiyyə o da Mədinədədir. Cabir ibn-i Əbdullah Ənsari Peyğəmbər Rəsulxuda sallallahu əleyhi və aleyhi və səlləmin o sahabəsidir ki, Həzrət Rəsulullah ona buyurmuşdu ki, ya Cabir, Allah sənə o qədər ömür verəcək ki, sən mənim nəslimdən olan, adı mənim adımdan, əxlaqı mənim əxlaqımdan olan imamı görəcəksən. Yəni, İmam Muhammed Baqir əleyhissalamdan gedir. Onu görəcəksən, mənim salamımı ona çatdır. Tarixdə yazırlar ki, Cabir ibn-i Əbdullah Ənsari o qədər ömür sürüb ki, İmam Muhammed Baqir əleyhissalamdan görüşüb və Peyğəmbər Rəsulxuda sallallahu əleyhi və aleyhi və səlləmin salamı imama çatdırıbdır. Cabir ibn Əbdullah o səhabəmizdir. Və Cabir ibn Əbdullah Ənsari son dövrlərində, ömrünün son günlərində gözləri tutulmuşdu. Gözlərinin tutulması, yəni kör idi, görmürdü. Bayaq dedim, insan var, gözü var, görmür, insan var, görmür, amma o zahiri görünüşdə, bəsirə daxili aləmdə, ruh aləmdə görür hər şeyi. O dövrdə daha bu şəkildə bir məlumatı toplamaq üçün bugün nə bilim, YouTube, Facebook, TikTok, Instagram, nə bilim, Telegram və s. yox idi ki, elə burada hadisə baş verə, dünyanın başında bilərlər. Yox, bir xəbərin bir yerə çatması üçün bəzən 10 günlər, 20 günlər, 40 günlər lazım idi ki, xəbər çatsın. Kərbəla hadisəsini yazırlar ki, Cabir ibn Əbdullah Ənsari hələ eşitməmişdi.
hadisənin, yəni İmam Hüseyin Əleyhissəlamın şəhadətini, onun qətli yetilməsini işitməmişdi. Ətiyə bu xəbəri işləndə Cabir İbni Əbdullah Ənsariyə deyir. Deyir ki, bəli, belə bir hadisə baş verir, Peyğəmbərin əziz bəlaları qətli yetirilib, şəhadətə çatıblar. Bəs hardadır? Deyir, Kərbalada. Qərara gəlirlər ki, ikisi getsinlər Kərbalanı ziyarət eləsinlər. Tarix yazır ki, onların Kərbala torpağına çatması, Fərat çayının kənarına çatması İmam Hüseyn Əleyhissəlamın qətlindən, şəhadətindən 40 gün sonra olub, 40-cı gün. Burada bir məqam da var 40-la bağlı, 40-cı günlə bağlı. Onu da elə bil, bu Allahın bir hikmətidir, bir sirli xəzinəsidir bizlər üçün. Cabir gəlir ora, Ətiyədən xahiş edir ki, ne eləsin, bunu aparsın Fərat çayına. O Fərat çayı ki, su oradan axırdı, İmam Hüseyn Əleyhissəlama, yar ənsarına, əhl-i beytinə su verilmədi. Orada qusul dəstnamaz alır, qusul edir, öz libasını çıxardır. Həccə gedənlər ki, iki dənə ağ parçadan ehram giyirlər ha. İki ehram giydi sanki kəfən kimi, gəldi payipiyada İmam Hüseyin Əleyhissalamın şəhid olduğu yerə. Bu işlərdə ona yardımcı Ətiyədir. Gəldi İmam Hüseyin Əleyhissalamın torpağını öpdü, o qəbrin, o ziyarətgahını öpdü. Başın qoydu o torpağa, göz yaşı tökdü, ağladı. Və dedi ki, necə sənə qıydılar ki, axı mən gözümlə görmüşəm, Peyğəmbər Rəsuluhu da səni qucaqlayıb, öpüb, busa edib sənə. Səni əzizləyib. Sənə necə qıydı bu ümmət? Və deyirlə, iki nəfər orada ağlayırdılar, göz yaşı tökürdülər. Ətiyə bir də gördü ki, bir qaraltı gəlir. Səs gəlir, hənirti gəlir uzaqdan. Bu hənirtini, bu səsi, bu qaraltını görəndə Cabirə deyir ki, belə bir şey görürəm, hiss edirəm, bir-birə qədər səbridə görə ol gələnlər kimdir. Gələnlər, artıq görürlər ki, gələnlər kimlərdir? Gələnlər Üsaradır, əhl-i beytdir. İmam Hüseyin Əleyhissəlamın əhl-i beyti, yarı, ənsarı, əsirlərdir. Artıq Yezid məlum da başları, o kəsilmiş başları, o mübarək başları verib əhl-i beytə, əsirləri azad edib və onlar 40-cı gün o başları, o kəsilmiş başları bir tarixdə yazılır ki, gətirirlər. Orada Kərbalada dəfn edirlər. Kərbala ziyarətinə görənlər gəlib görürlər o başın dəfn olunma yeri bir başqadır. Ümumiyyətlə İmam Hüseyn Əleyhissəlam mübarək başı ilə bağlı bir neçə ziyarət məqamları var. Biri məsələn Misirdədir. Böyük bir ziyarətgah tikiblər. İmam Hüseyn Əleyhissəlam ancaq başının deyir orada olma ehtimalı var. Bir rəvayətdə belə keçir. Bu insanların içində bir eşqdə Misirli İmam Hüseyn Əleyhissəlamı görməyib ki. Peyğəmbər balasının başı onun üçün əzizdir, müqəddəsdir. Bugün siz baxın, bir çox ölkələrdə, məxsusən qonşu Türkiyədə Peyğəmbərimizlə bağlı, onun saçı ilə bağlı, teli ilə bağlı, tükü ilə bağlı və yaxud paltarı ilə bağlı, libası ilə bağlı, qılıncı ilə bağlı xüsusi bir müzey var. Qorunub saxlanır və insanlar orada gedib onu ziyarət edirlər. Bir tükü, bir paltarı və bir çox insanlar da dünya müsəlman ölkələrində olan dövlət başları ora gedib onu ziyarət etmək və yaxud öz ölkələrinə aparmağı özləri üçün şərəf bilirlər. Bugün dünyanın bütün müsəlmanları tərəfindən qəbul olunur bu ziyarət etmək, onu müqəddəs bilmək, ona sayğı, sevgi göstərmək. Demək ki, Ərbəyinin təməlini ki, Cabir ibn Əbdullah Ənsari qoydu və İmam Zeynəl Abidin əs-salam, xanım Zeynəb salamla Əliha gəldilər. İmam Zeynəl Abidin əleyhissəlam Cabiri tanıdı, onunla qol boyun oldu, ağladılar, dərdləşdilər. Sonra izn istədilər ki, qoy xanımlar da gəlsin ziyarət eləsinlər. İndi xanım Zeynəb salamullahi əleyha qardaşının qəbrinin üstündədir, ziyarətin üstündədir. Orada Quran oxudu, dua elədi. Nə eləməlidir orada? Elə sakit yanmalıydı. Bacıdır da, bacının içində qardaşa bir məhəbbət var. Bacı kim, qardaş kim? Hansı məqam sahiblədirlər bu bacı qardaşlar? Bugün tarixdə insanlıq üçün nümunə olan bir əxlaq nümunəsidir bu bacı qardaş. Və xanım Zeynəb salamullahi əleyhə o qəbrin üstündə, o müqəddəs torpaqda əyləşəndə gözünün önünə bir-bir o səhnələr yadına düşürdü. Əli Əkbərin şəhadəti, Qasimin şəhadəti, Əli Əsqərin şəhadəti, Əbəl Fəzavanın şəhadəti, Həzrət İmam Hüseyin Əleyhissalamın şəhadəti. Bunlar yadına düşə-düşə içindən bir noha, bir mərsiyə, oxşama demək onun qəlbindən keçib və oxşayıb, o mərsiyəni də deyib, nohəni də deyib, oxşamanı da deyib və əlini də sinəsinə vurub. O, bu, bugün insanlar
Şəhid üçün oxşama da deyirlər, mərsiyə də deyirlər, əllərində vururlar sinəyə, roza da deyirlər. Hə, bir məqam da budur ki, ümumiyyətlə bu 40 rəqəminin insanın həyatında nə rolu var? Biz buna da diqqət eləyək. Sonra mən baxıram, görürəm kitablarda, bugün baxın sosial şəbəkələrdə, müəyyən yerlərdə insan istəsə öyrənsin, 40-la bağlı nə qədər sirli məqamlar var. Ən bizə yaxın olan, bizə əziz doğması olan hansıdır? Həzrəti Rəsulullah sallallahu əleyhi və alihi və səlləmin 40 yaşında peyğəmbərliyə çatması. Niyə 39 yox, 41 yox? Həzrəti Rəsulullahın Xədicə Kübra sallallahu əleyhə ilə ailə qurması 40 yaşına göstərilib. Həzrəti Əli əleyhissalam hicrətin 40-cı günündə şəhid olub. Həzrəti Musa əleyhissalam Allahla münacat etmək üçün Tur-i Sinaya gedəndə 40 gün orada Allahla münacat edib, 40 gün. Nuhun tufanı zamanı 40 gün yağış yağıbdır. Həzrəti Adəm əleyhissalamdan cənnətdən ayrı düşdüyü və Allahın dərgahından xaric olduqdan sonra Səfa dağında 40 gün göz yaşı döküb, səcdədə göz yaşı döküb. Yaqub əleyhissalamdan Yusif əleyhissalamın ayrılığı 40 il çəkib. Bir tarixdə yazıblar ki, Həzrəti Yunis əleyhissalam balığın qarnında 40 gün qalıbdır. Nəmrudun xəstəliyi 40 gün davam edir. Mömin, müxlis bir bəndə, dünyasını dəyişəndə o torpaq onun üçün 40 gün ağlayar mömin üçün. Möminin dərəcəsi o qədər böyüdür. Bugün zəkatdan bayaq bir qədər dedim, zəkat. Qızılın, gümüşün zəkatı 40 ədədinə meyarda ölçülür. Allah keçən cümə dedim, 40 yerdə and içib. O 40 andın 20-si səmaya, səma cisimlərinə aiddir, 20-si isə yerə aiddir, yerdə olanlara aiddir. 40 rəqəmi ilə bağlı bir hədis deyim, inşallah çalışaram fikrimi tamamlayayım. Həzrət Rəsulullah buyurur ki, Ma min əbdin yəxlisul əmələ lillahi tealə ərbəinə yovmən illa zəhərət yənabiul hikmətə min qəlbihi ələ lisanihi. Bəlkə keçən cümələrdə, ərbəinlə bağlı olan cümələrdə qeyd eləmişəm. Elə bir bəndə yoxdur ki, hər hansı bir bəndə Allah üçün 40 gün ixlasla əməl etsə, 40 gün, bunu bir nəzərinizə tutun, özümüz üçün çilə dilləri, uşağın çiləsi var, insan dünyasını dəyişəndə biz onun üçün 40 saxlayırıq və yaxud da ki, keçmişdə o var idi 40 gecə, 40 gündüz toy eləyərdilər, yaz saxlayardılar, bunlar olub. Mən məxsusən 40 rəqəmi ilə bağlı deyirəm. Və bir hədisimiz, mübarək hədisimiz Allah Rəsulü sallallahu əleyhi və səlləmdən deyir, bir bəndə Allah üçün 40 gün ixlas əməl edə, 40 gün ixlasla. İstəyənlər bunu özlərində sınaya bilərlər. Deyir ki, Allah Taala hikmət çeşmələrini qəlbindən dilinə cari edirlər. Ariflər, övliyalar bu məqama necə çatırlar? Onlar çilələr saxlayırlar. 40 gün oruç tutmaqla, 40 gün Quran oxumaqla, 40 gün hər hansı bir ibadəti etməklə və yaxud 40 gün hər hansı bir işi özündən uzaq etməklə. Bunları hamısı 40 gün ərzində ediblər, bir məqama çatıblar. O da buyurur ki, insan bu 40 günə diqqət eləsə, həyatında müəyyən 40 günlər nəzər eləsə, Həzrəti Musa əleyhissalamın Quran-ı Kərimdə Allahla münacatları var, orada 30 gün üzərinə 10 gün əlavə olunur. Bunları da Quranda 40 rəqəminə toxunulan məqamlar da deyəcəm inşallah gələn bəhslərimizə. Sadəcə çox yormaq istəmirəm sizi. İndi bunları biz danışanda, söhbət edəndə bəzən insanları nədə ittiham edirlər, elmsizlikdə, savadsızlıqda, yəni bu ərbəinlə bağlı olan, bu ziyarətlə bağlı. Mən elə özüm də ərbəin ziyarətində olmuşam, Allah sizə də nəsib eləsin. Bir məqamı deyim, gördüklərim yarımda qalanları, bəlkə keçən cümələrdə demişəm, bu pandemiyadan öncə, xəstəlikdən öncə ərbəinlə bağlı bir məclisdə səhv eləmirəm demişəm, amma yenə deyirəm, bugün yeri vardır, bəzən bu məqamlara toxunurlar. Məsələn, həcc ziyarətində olanda bir çox şeyləri əldə eləmək çətin olur. Düzdür, insan o əməlləri eləyəndən sonra gəlirsən ya xeyməyə, ya mehmanxanaya, orada rahatlıq tapırsan. Amma ərbəin vacib ziyarət olmadığına görə, o hər hansısa bir təşkilat, bir qurum tərəfindən nizamlanmadığına görə, orada bir qeyri-adi, ilahi bir nizam var. Bir qayda-qanun var.
Məkkədə, məsələn biz Məkkədə gəlmişik, Məkkədin bir qayda qanunu var da, girirsən, namazı qılırsan, çıxırsan, gedirsən. Həcc ziyarətində də bir qayda var, o qanunlara, qaydalar öncədən hazırlanılır, xüsusi xidmətçilər o xidmət edirlər həcdə olan zəvvarlara. Ərbəyin ziyarətində, yəni bir var İmam Hüseyin Əleyhissalamı Aşura günü ziyarət edirsən, Nəcəfdə Həzrəti Əleyhissalamı ya yaxud Məşəddə İmam Rızanı ziyarət edirsən, bu başqa bir məsələ. Bir də var o yürüş yeri ki var, o ki insanlar Nəcəf Əşrəfdən ziyarətə, İmam Hüseyin Əleyhissalamı ziyarətinə doğru gəlirlər. O yerdə gördüyüm məqamları sizlə bölüşmək istəyirəm. İndi o insanlar üçün ki, onlar üçün narahatçılıq var. Elə buradan özləri üçün cavab tapa bilərlər. Niyə, nə üçün? Vacibdir, vacib deyil. Nədən gedirlər? Birinci, su ehsanı. Yol boyu su ehsanında problem yoxdur. Həzrəti Cəbrail əleyhissalam, İmam əleyhissalam buyurur ki, bir gün Allahla münacatında Cəbrail əleyhissalam sual olunur Cəbrail əleyhissalam ki, sən bəni Adəm olmaq istəyərsən? Deyir, mən insan övladında 7 xüsusiyyət var. Onun birini deyirəm ki, deyir, kaş həcdə olaydım, həc ziyarətində. Orada zəvvarlara nə verəydim? Su paylayaydım, su verəydim. Bu, mələyin arzusudur ki, insan olmaq. O, yol boyu insanlar su təmənnasız, pulsuz, parasız. Yemək ehsanları yol boyu pulsuz, parasızdır. Həkim personalı var xüsusi olaraq orada. Yol boyu xüsusi tibbi məntəqələr düzəldirlər, xeymələrdən. Könüllü həkimlərdir, pulsuz, parasız. Paltarın cırılıb, xarab olub, düyməsi düşüb. Hər hansı bir yeri xarab. Xüsusi dərzilər var, maşınlarla verir. Pulsuz, parasız bunları sənin üçün edirlər. Ayaqqabın yırtılıb, cırılıb. Ya təzəsini verirlər, ya onu təmir edirlər. Pulsuz, parasız. Yorulanlar üçün istirahat yerləri var orada. Xüsusi yerlər düzəldiblər. Sən bir kilometr, 5 kilometr gəlmişsən, yorulmuşsan. Girirsən orada, dəst namazını təzəliyirsən, qusul verirsən və yaxud uzanırsan, istirahat üçün xüsusi bir yer düzəldiblər. Bu da pulsuz, parasızdır. Yeriməyə çətinlik çəkənlər. Məsələn, Məkkədə biz ziyarət edəndə görürsən ki, bəzən zəvvar qocadır ya yaşlıdır, bir araba tapmaq üçün nə qədər pul eləyirsən, sonra o arabasıya da nə qədər pul verirsən ki, aparsın bunu ziyarət eləsin. Ərbəyin ziyarətində araba da pulsuz, parasızdır. O arabanı daşıyan, o xəstəni aparan da onu təmənnasız Allah rızası üçün edir. Yol boyu demək, o yol oradan ki gəlirsən İmam Hüseyin əleyhissalamı ziyarətində xüsusi heyətlər var. Məsələn, Peyğəmbər Rəsulü Xudanın heyəti var. Bütün peyğəmbərlərin adına heyətlər var. Heyət yəni nədir onlar? O heyətlər İmam Əli əleyhissalam adına, xanım Zəhra adına, İmam Həsən, İmam Hüseyin adına bu adda heyətlər var. Bir də familiyalar var. Müəyyən bir ailələr var. Məsələn, 5 qardaş, 3 qardaş ya bir ailə birləşir, orada xüsusi ehsanlar təşkil edirlər. Ehsanların da içində nə var? Bizdə deyirlər, bəzi böyük bahalı mehmanxanalara gedirsən, deyirlər, şveçki stol, İsveç mətbəxi. İnanın, bax, çərəzindən tutmuş, quru meyvə, yaş meyvə, tərəvəz, sular, yeməklər, beynimizə gətirdiyimiz yeməklər var. Hamısı orada, bunlar könüllü məcbur eləyib bunu sənə verirlər. Məsələn, ailənin balaca üzvindən, uşağından tutmuş, böyüyünə kimi. Məcburən onu sənə verirlər, sən orada yemirsən, o bir heyətin yanında. Gəlir, burada verir. Çay verirlər, çayı, suyu adama verəndə deyirlər ki, hansı çaydan istəyirsən? İraq çayı istəyirsən? İran çay istəyirsən, Türk çay istəyirsən, Azəri çayı. Ona kimi sənə müraciət edirlər. Pulsuz, parasız, təmənnasız. Bəzi ağır xəstələr olur, yol boyu insan da təcili qalxır, hansısa bir formada çətinliyə düşür. Dərhal o təcili tibbi yardım maşını, ya xüsusi personal maşını olur, könüllər. Yol boyu elə bir gedirlər, gözləyirlər ki, kiməsə nə olar, ona xidmət eləsinlər. Təmənnasız. Mehmanxanaların bəziləri pulsuz, parasız olur. Evlər isə yol boyu olan evlər. Onlar ev yerləri xüsusi olaraq çıxırlar yola. Orada baxırlar ki, görüm, zəvvarlardan ola bilər yorulan var, istirahat eləmək istəyən var. Aparırlar evlərinə dəvət edirlər. İmam Zeynal Abidin Əleyhissalamın həyatından biz danışanda deyirik ki, İmam Hüseyin Əleyhissalam üçün məclis keçirəndə, biri məclis keçirilmiş, bu tarixdə çox keçib, siz də əzbər bilirsiniz bunu. Bütün qonaqlar gəlib, imam gecikir. Ev yiyəsi narahat olur. Axırıncı dəfə deyir ki, çıxın, bax, qapıdan baxım. Əgər gəlməsə, da bundan sonra imam gəlməyəcək məclisə. Axırıncı dəfə gedəndə görür ki, imam orada gələn zəvvarların, İmam Hüseyin əleyhissalam üçün təşkil olunan məclisə, gələn zəvvarların ayaqqabılarını cütləyir.
Deyir ya imam, bunu sən niyə eləsən, bunu biz eləməliyik. Deyir yox, bu İmam Hüseyn məclisidir, bu şəhid məclisidir. Bu babamın cəddimin məclisidir. İstəyirəm bu savabdan biraz da mən qazanam. O evyələri, ev sahibləri, gələn zəvvarlar, o 80 kilometr, 90 kilometr yol boyu olan zəvvarları güclə, yalvararaq, ayaqlarına düşürlər ki, gəl bir gecə İmam Hüseyn zəvvarı bizdə qonaq qalsın. Bunun heç bir yerdə bir qanun qaydası yoxdur. Deyəsən, bunu kim təşkil edir? Orada o yol boyunca, bunu da indi bugün Avropa, Alman, nə bilim, mütəxəssisləri, hətta mən bayaq baxdım bir ateist, bir deist, o da gedib Ərbəyin ziyarətində ki, baxsın görün burada nə var. Bugün Xristiyan da gedir oraya, Yahudi da gedir oraya, başqa din mənsubu da gedir. Amma müsəlmanların hamısının ortaq vəhdət bir mənbəsidir, bir dəyəridir. Şəhid İmam Hüseyn əleyhissalam. Bugün sünni də o ziyarətə gedir, şiyə də o ziyarətə gedir. Bugün hətta Xristiyan, Yahudi də o ziyarətə gedir, ateist, deist də gedir, axtarır ki, o araşdırma üçün. Və oradakı bu sirri görəndən sonra hamısı dönüb müsəlman oldular. İslamı qəbul edirlər. Bunun bir kitabı, dəftəri yoxdur. Bu insanın içindən, içindən gələn bir hissdir. Allah Taala nə şükür, xoş halımıza bu xalqın, bu millətin, Allah Taala bu əhl-i beyt sevgi, məhəbbətini bizim xalqımıza, millətimizə nəsib edib. Biz həmişə demişik, alimlər də deyiblər, deyiblər ki, xanım Zəhra Salamlı Əli xanım dilindəndir, deyir, oğlumuz Hüseyn üçün ağlayanda, bizim şəhidlər üçün ağlayanda, Azərilər üçün ağlayan, deyir, Azərilər eşqdən ağlayırlar, içdən ağlayırlar, sevgidən ağlayırlar. İndi o insanlar ki, bunu cahilliyi bilirlər, ən böyük cahil onlardır. Həzrət Rəsulullah peyğəmbərliyə məbus olanda, o ki, dedi 40 yaşında peyğəmbərliyə məbus oldu, peyğəmbər Rəsulullah sallallahu aleyhi ve sellem ən çox incidən kim idi? Onun yaxınları, Əbu Cəhəl, Əbu Ləhəb, əmlərindən, Əbu Sufyan, o cəhalətin içində, o cahillərin içində. Əbu Cəhəl deyir, o qədər cahil idi ki, Əbu Cəhəl nə demək? Cəhalətin atası, cahilliyin atası. Bu ləqəb ona verilmişdi. Bu insan bir ömür, bir ömür Muhammed dedi, peyğəmbər demədi. Allahın rəsulu demədi. Deyir, o bir döyüşdə onu atdan salırlar. Başını kəsmək istəyəndə o başını kəsən adama deyir ki, mənim başımı biraz aşağıdan sinə tərəfdən kəs. Baş kəsən bu düşmən də düşmənin üzə gəlib ki, da nə qədər peyğəmbərə zülm edər, İslam'a zülm edər, düşmənçilik edər. Deyir, niyə? Deyir ki, qoy mənim o kəsilmiş başım əzəmətli görsəniz. Bu cahil olub. Peyğəmbər o cahillərin içində, qızı diri-diri bastıran cahillərin içində bu dini gətirdi, yaşatdı. Din öz-özünə gəlib yaşamadı ki. Sonra hadisələr oldu, sonra İmam Əli əleyhissalam, sonra İmam Həsən əleyhissalam, canın qurban verdi bu dünyada. Sonra İmam Hüseyn əleyhissalam gəldi Kərbalada, Aşurada. Nəyi vardı fəda etdi. Bilirsiniz, fəda eləmək asan deyil. Bizə bir gün, biz danışırıq belə rahat, mən də danışıram rahat. Bir insan övladını, birin yox, ikisin yox, üçün yox, verə nəyin yolunda? Allah yolunda, din yolunda fəda edər. Onun üçün ağlamağa da dəyər, gözyaşı tökməyə də dəyər, sinə vurmağa da dəyər. Nə 80 kilometr deyər, 800 kilometr də getsən nəyə dəyər? Çünki niyə? Nəyi var idi, verdi. Bugün bizə desələr ki, barmağımın bir hissəsini ver, bu qədər verirəm sənə. Əlvi kəsirəm. İlla da ki, mənə sənə deyərlər ki, insana deyərlər ki, övladımı ver, bütün dünyanı verirəm sənə. İnsan razı olar, razı olmaz. Amma İmam Hüseyn əleyhissalam bu dini ki, biz indi biz yaşayırıq, biz bugün namaz qılırıq, oruç tuturuq, bu qanı ilə bunu, canı ilə, hər şeyin verdi bunu yaşatdı. Amma bizdən hər şeyi vermək tələb olunmur. Bizdən İmam Hüseyn əleyhissalama sevgi, məhəbbət tələb olunur. Niyə? Qur'an-ı Kerim buyurur ki, Peyğəmbər Rəsulü Xudaya buyurulanda ki, ey Allahın Rəsulü, gəldilər, dedilər ki, ya Peyğəmbər, sən bu qədər bizə əziyyət çəkdin, bizi cəhalətdən çıxartdın. Əbu Cəhəldən, Sufyandan, o birisindən, bu birisindən bizi qurtardın. Qızı diri-diri bastırmaqdan bizim canımızı qurtardın. Biz sənin üçün nə edək? Peyğəmbər Rəsulü Xudanın sözü nə oldu? Mənim əhl-i beytimə sevgi, məhəbbət göstərdi. Bugün bizdən istənilən nədir? O sevgi, məhəbbəti
Peyğəmbər istəyən kimi tərənnüm edək, yaşadaq, gələcək nəslə çatdıraq. Həqiqətən bugün zaman çox çətin zamandır. Xalqımız üçün, millətimiz üçün, dövlətimiz üçün elə bir zamandır ki, hansısa bir keçid zamandayıq. Bu məktəbi yaşatmalıyıq, qorumalıyıq, gələcək nəslə çatdırmalıyıq. Allah and verə izzətinə, cəlalına, böyülünə xatir. Allah Taala etdiyimiz ibadət, itaatləri bizdən qəbul eləsin. Və Allah Taala Ərbəyin ziyarətində olanların da ziyarətlərini qəbul eləsin. Amin. Allah Taala bizlərə də Ərbəyin ziyarəti nəsib eləsin inşallah.